Xəbər verdiyimiz kimi, Şuşada Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvə görüşü, habelə Təşkilatın Xarici İşlər Nazirləri Şurasının iclası keçirilir. Bir çox dövlət başçısı bununla bağlı artıq ölkəmizə səfərə gəlib. Hazırda əməkdaşımız İsmail Yaşaroğlu da mədəniyyət paytaxtımızdadır və bizimlə canlı bağlantıdadır. O bizə tədbirlə bağlı daha ətraflı məlumat verəcək. Salam İsmail, buyur, söz səndə. Baktövənin çəkiliş komandası Türk dünyasının mədəniyyət və Azərbaycanın mənəviyyat paytaxtı Şuşadan xəbər verir. Şuşa növbəti dəfə mötəbər tədbirlərdən birinə ev sahibliyi eləyir və bir qədər sonra Türkli Dövlətlər Təşkilatının ölkə başçılarının qeyri-rəsmi zirvə toplantısı məhz gördüyünüz inzibati binada baş tutacaq. Tədbir çərçivəsində bir neçə görüşlərin keçirilməsi, müxtəlif vacib mövzuların müzakirəsi və mühüm sənədlərin imzalanması gözlənilir. Qeyd etməliyik ki, tədbir çərçivəsində artıq Türk Dilli Dövlətlər Təşkilatı Xarici İşlər Nazirləri Şurasının iclası başlayıb və tədbirdə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov həmkarlarına Ermənistanla sülh müqaviləsi istiqamətində, sülh prosesinin inkişaf istiqamətində gedən atılan addımlar barədə məlumat verib. Qeyd edək ki, gün ərzində biz tədbir çərçivəsində müzakirə olunan mövzular və detallar barədə sizə məlumat verəcəyik. Xatırlatmalıyıq ki, Şuşa Türk dünyasının mədəniyyət paytaxtı olduğu üçün müxtəlif dövrlərdə Türk dövlətlərinin liderləri məhz bu şəhərə səfər eləyiblər və Türk dünyasının zəfəri sayılan Şuşa zəfəri həm də bizim rəmzi məna daşıyan və bütün bu prosesləri özündə ehtiva eləyən məkana çevrilib. Qeyd etməliyik ki, Azərbaycan Prezidenti prezident seçkilərindən sonra Azərbaycanın Türk dünyasına və Türk ailəsinə aid olduğunu da qeyd etməklə məhz Azərbaycanın aid olduğu ailəni, aid olduğu qütbü və yeri müəyyənləşdirdi ki, bugün bu şəhərdə keçirilən tədbir də bunun bir daha əyani nümunəsidir. Yaxın dəqiqələrdə və yaxın saatlarda növbəti buraxılışlarımızda tədbir barədə və tədbirdə keçirilən görüşlər, müzakirə olunan mövzularla bağlı ətraflı məlumatları diqqətinizə çatdıracağıq.